30 ildir ki bu elinden Azərbaycanın hakkında mən şəkil çəkirəm, dünyaya yapıram və bütün Azərbaycanda nə olubdur, illərlə mən gəlib burada baxmışam və dünyaya göstərmişəm. Ya foto sərgisi olubdur, ya National Geographic-də, dərgilərdə, ya sərgilərdə bütün hamısını Azərbaycanı yanmışam. Və istəyirdim ki, Azərbaycanı dünya belə o əsli vaxtına görsün ki, nə cür burada bir kultur vardı ki, dünyanın başqa yerlərində yoxdur ya azdır. Və Azərbaycanın bir dövlət qurumu vardı ki, bütün bu din barəsində onlar məndən bir dəvət elədilər ki, bu vəziyyətə baxam, görürüm ki, Azərbaycanda necə bu cür bütün dinlər bir-birinlə bir yerdə yaşayırlar. Və 4 ay bütün mən Azərbaycanın dini yerlərində Yahudularla, Məsihlərlə, Şiyə, Sünni hamısı ilə məularla işlədim, bütün toylarında oldum, bütün yaslarında oldum, bütün o mühüm vaxtlar ki, nə mənə hər dinin var idi, onlarda mən şirkət elədim və gördüm dünya haqqında belə bir zət yoxdur ki, bütün qonşular biri Yahudidir, biri Hristiyandir, biri Müslümandir, biri, Müslümanlar da biri Şiyədir, biri Sünnidir, Məsihlərin də biri Katolikdir, biri Ortodoksdir. Dünya hər yerində mən bu görmüşəm ki, bunlar bir-birini öldürdülər maalesef. Amma Azərbaycanda bir yerdə yaşayırlar. Və bunu biz gələk dünyaya görsədək, bilinsin ki, belə bir zət vardır və Azərbaycanda da imkan vardır ki, bu cür yaşayış olsun. Azərbaycanda belə bir zətlər vardır ki, dünya gələb baxa buna və öyrəşə ki, belə bir cür yaşamaq olar bir yerdə. Bu 30 ildir ki, mən Azərbaycan haqqında işləyirəm və bu 30 ildə də 115 başqa ölkədə olmuşam. Elə vaxt olubdur ki, müharibə vaxtında olmuşam, qaçqınlarla olmuşam, dünyanın hər yerində. Və sülhü dünyaya göstərmək mənə çox maraqlıdır indi ki, bu neçə ildən sonra müharibə vaxtində olsam, cəng yerində olsam və Azərbaycanda da neçə bir mərvardılar Azərbaycanın haqqında dünyaya biz çox-çox görsətmək və bundan başqa məndə neçə bir layihələr vardı ki, inşallah ömrü olsa, vaxt olsa, onları istəyirəm, düzəldəm və dünyaya görsədəm Azərbaycan haqqında. Bu mərasimi mən görəndə çox maraqlı oldu ki, görüm nə cür məsələn Yahudların böyük bayramıdır. Müslümanlar qonşuları gəlirlər onları təbrik demək. Dünyanın heç yerində bu cür bir zət yoxdur. Ya bir günlərimə bu Nic kəndində, bunlar xristiyandırlar. Ramazan vaxtıdır, Ramazan iftar vaxtıdır. Və Nic adamları, bunları, bu müslümanları qonaq eləyiblər ki, gəlsinlər o Nicin kilisasında iftar bayram eləsinlər. Bu elə bu çox maraqlı oldu mənə ki, görəm nə cür məsələn kilisada müsəlmanlar gəliblər və iftar edirlər. Hamısı da bir-birinə doğuxurlar, o qonşu kimi oturublar və bunu dünyaya göstərmək, mən ki 30 ildir dünyanın müharibəni görmüşəm ki, adamlar nə cür bunlar bir-birini öldürürlər. Görsədim ki, dünyada Azərbaycanda bunlar hamısı sülhünə yaşayırlar. Çox mühim bir zətdir mənə.